Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xəbər verdiyimiz kimi, əməkdar artist Zöhrə Abdullayeva bir neçə saat öncə dünyasını dəyişdi. Xalq artisti Röya Ayxan sosial media hesabında Zöhrə Abdullayevanın görüntülərini paylaşaraq, Allah sizə rəhmət eləsin, heç inana bilmirəm, balanıza qovuşmaq üçün tələsdiz sözlərini yazıb. Qeyd edək ki, Zöhrə Abdullayevanın oğlu 2018-ci ildə beyin xərçəngindən vəfat edib.